Çeleçi səfərinə görə özünüzü qınıyırsınız da yeri gəlir. Mən qınamıram heç bir zaman. O məcburi addımdır. Mən o məcburi addımı atmalıydım. Heç bir adam, siz təsəvvür edin, Bakıda təqribən bir il, iki il yaşamış adam, heç bir razı ola bilməsin, gedib Dağ kəndində 4 il yarım nədir, girov kimi otursun və yaxud deyək ki, məhbus kimi otursun. Bir girovda, İrana da, Rusiyaya da, sordum ki, hərəniz 5-10 helikopter verin, o insanları oradan kurtaralım. Çocukları kurtaralım, kadınları kurtaralım. İnsanlar kimse vermedi. Hiçbir devlet vermedi. Keçmiş Azərbaycan Prezidenti Xalq Cəbhəsi Partiyasının sədri Əbülfəzil Çivəy vəfat etmişdir. Biz o yolu gedəcəyik, axırda da elə o fikirlə də sizdən ayrılıram. Orada bir yol var uzaqda, o yol bizim yolumuzdur. Dönməsək də, varmasaq da o yol bizim yolumuzdur. Sağ olun.